90-cı illərdə Qarabağ münaqişəsi nəticəsində itkin düşmüş 316 nəfərin ailə üzvlərindən bioloji nümunələr götürülüb. Bu beynəlxalq Qızıl Xaç Komitəsinin Bakı və Bərdə ofislərinin 2021-ci il üçün əsas fəaliyyətləri ilə bağlı hesabatında yer alıb. Qeyd edilib ki, 793 bioloji referent nümunəsi insan qalıqlarının gələcək identifikasiyalarına şərait yaratmaq məqsədilə 90-cı illərdə münaqişə nəticəsində itkin düşmüş 316 nəfərin ailəsindən götürülüb. 2-ci Bax müharibəsindən sonra insan qalıqlarının tapılması üçün beynəlxalq Qızıl Xaç Komitəsinin iştirak etdiyi əməliyyatların sayı da məlum olub. Belə ki, 346 əməliyyat komitənin neytral vasitəçi qismində iştiraki ilə son döyüşlərin getdiyi ərazilərdə insan qalıqlarının axtarışı və götürülməsi üçün aparılıb.